Qara müsəlmanlar, ən birinci öz nəfsimi sizləri taqvalı olmağa çağırıram. Allahdan qorxmağa çağırıram. Çünki biz mübarək bir ayda, təqva ayındayıq. Bu ay ki, insana təqvalı olmağı, Allahdan qorxmağı öyrədir. Və bildiyiniz kimi, Allah Azərə Cəllə bizləri boş yerə yaratmamışdır. Allah Azərə Cəllə insanı bir qayə üçün yaratmışdır, bir məqsəd üçün yaratmışdır. Allah Azze ve Celle bir ayədə insanların boş-boşuna yarandığını iddia edənlərə də deyir, buyurur ki, Əyəxsəb ol insan ən yutratəsü də insan ilə müzəhnidir, o boş-boşuna bırakılmışdır. Amma başqa bir ayədə Allah Azze ve Celle bizlərə yaradılış qayəsini bəyan edir. İnsan oğlu nə üçün yaradılmışdır? Allah Azze ve Celle buyurur, وَمَا خَلَقُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları mənə ibadət etmək üçün yaratdım. Deməli, İnsan oğlunun yaradılmasından məqsəd onun Allaha ibadət etməsidir. Yalnız ona səcdə edib ondan kömək diləməsidir. Yalnız Allah Azə və Cəllərin ibadətini həyat keçirməsidir. Və insanın da yaradılış qayəsi budur. Və Allah Azə və Cəllə ona görə də insanı başqa məxluqlardan üstün etmişdir. Və ləqəd kərrəmnə bəni Ədəm. Biz Adəm övladını hörmətli etdik. Adəm övladının hörməti nədədir? İnsanın başqa məxluqatlardan hörməti nədədir? Çünki onlar Adəm övladı Allah Azərə Cəllənin ibadətini yerinə yetirir. Allah Azərə Cəllənin əmrlərini yerinə yetirərək qadağalarından çəkinirlər. Çünki onlar əmanəti götürənlərdir. Allah Azərə Cəllə Quranda buyurur ki, əmanəti dağlara, göylərə, yerlərə, dağlara əld etdik. Onlar qəbul etmədi, onu insan boynuna götürdü. İnsan boynuna götürərək artıq əmanətin altına girmişdir. Və bu əmanəti yerinə yetirənlər də Allahın hörmətli qulduğu qullardır. Hörmətli etdiyi qullardır. Amma Allahın əmrini yerinə yetirməyərək ona ibadət etməyənlər isə başqa bir ayədə Allah Azərə Cəllə onların sifətini bəyan edir ki, وَرَقَدْ ذَرَعَنَا كَثِيرًا مِنَ جِنَّ وَالْاِنْسَلِينَ Allah Azərə Cəllə başqa bir ayədə buyurur ki, cəhənnəm insanların və cinlərin çoxsunun cəhənnəm üçün yaratdım. Onların gözləri var, görməz. Yəni, adi gözlə, amma bəsirət gözləri yoxdur. Qulaqları var, amma işitməzlər. Qəlbləri var, ancaq onun haqqı duymazlar. Onlar heyvan kimidirlər və heyvandan da daha bitərdilər. Və həqiqi qafirlər də onlardır. Deməli, Allah Azərə Cəllə o insanlar ki, Allah Azərə Cəllənin ibadətini yerinə yetirmir, Allah Azərə Cəllə'yə boyun əymir, onları qafir adlandırdı. Və onları heyvandan da daha aşağı tutdu. Amma onu yerinə yetirənləri isə başqa məxluqlardan üstün qıldı. Deməli, insan oğlu da Allah Azərə Cəllənin əmrlərini yerinə yetirib qadağalarını çəkindirməklə məsuldur. Bu əmrlərin, qadağaların, bu əmrlərin başında Allah Azərə Cəllənin tevhidi, onu ibadətdə təkiləşdirmək durur. İnsanın eytiqadına qayda bir şeydir ki, insan bilməlidir ki, onun Əgər Allah Azərə Cəllə yaradıbsa, ona ruzi verən Allahdırsa, onu öldürən, dirildən Allahdırsa, istəyəndə övlad verən Allahdırsa, onun hər bir ehtiyac istədiyi dualarını qəbul edən Allahdırsa, o zaman da ibadətini Allaha etməlidir. Yalnız ondan kömək istəməlidir, yalnız ona dua etməlidir, yalnız ona səcdə etməlidir, bütün ibadətlərini onun üçün etməlidir, yalnız onun üçün qurban kəsməlidir, taxtaya, pirə, daşa qurban kəsilməz. Taxtadan, birdən daşdan kömək istənilməz. Və ibadətin ikinci dayağı da namazdır. Bugünkü xütbəmizdə o haqdadır. Namazın vacibliyi. Allah Azərə Cəllənin əmr etdiyi əməllərin içində ən vacib və ən vacib olan və eyni zamanda da Peyğəmbər s.ə.v. xəbər verdiyi dinin dirəyi olan namaz haqdadır. Allah Azərə Cəllə Quran-ı Kərimdə buyurur, وَاَقِيمُوا الصَّلَاةَ وَاَتُوا الزَّكَاةَ Namaz qılın, zəkat verir. Və eyni zamanda insanlara nə əmr olunduğuna başqa bir ayə buyurur. وَمَا أُمِرُوا إِلَّا لِيَعْبُدُوا اللَّهَ مُخْلِصِينَ وَلَهُ الدِّينَ حُنَفَاءَ وَيُقِيمُوا الصَّلَاةَ وَاَتُوا الزَّكَاةَ Onlara əmr olunduğu ki, ixlasla dini Allah'a ibadət etsinlər, namaz qılın, zəkat versinlər. Baxırsan ki, əmrlərin ən birincisi namazdır. Allah Azə və Cəllənin əmr etdiyi əmrlərin ən birincisi namazdır. Və kim ki, namaz qılarsa, Allah Azə və Cəllə onları bizim qardaşımız adlandırır. Və imtəbu və əqamu s-salətə və ətəbu z-zəkətə fə ixvanakum fiddin. Başqa bir ayda buyurur ki,
Eğer onlar tövbe edip namaz kılıp zekat verirlerse sizin dinde kardeşlerinizdir. Milletinden aslı olmayarak, hansı millet olursa olsun fark edilmez. Namaz kılan bizim kardeşimizdir. Allah'a ibadet eden, yalnız ondan kömek isteyen bizim kardeşimizdir. Fark edilmez. Milleti millet olarak sevmediğimiz bir millet olsa bile İslam kardeşliği budur. İslam'ın emrettiği kardeşlik budur. Allah Azze ve Celle Kur'an'da buyurur وَاَلَّفَ بَيْنَ قُلُوبِهِمْ Allah Azze ve Celle onların kalplerini birleştirdi. Bu birlik de tabii ki Allah'a ibadet üzerinde olur. Tek Allah'tan kömek istemek, tek ona namaz kılmak üzerinde olur. Ve namazın vacibliğine, deliller Kur'an-ı Kerim'ine Peygamber sallallahu aleyhi ve sellem sünnesinden sayısız hesapsızdır. Başka bir hadiste de Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki kuldan, bendeden kıyamet günü en verici soruşulan emel namaz olacak. Eğer namazı kabul olarsa diğer emelleri de kabul olacak. Yani onun elediği sedekeler, tuttuğu oruçlar da kabul olacak. Eğer namazı kabul değilse onun hiçbir emeli kabul olmayacak. Ona göre Müslüman dikkatli olmalı, namazına dikkat etmelidir. Bakın Peygamber sallallahu aleyhi ve selleme emir olunan en birinci emel de namaz olmuştur. Hala Peygamber sallallahu aleyhi ve sellem Medine'ye hicret etmemişten kaba Mekke'de olarken Allah azze ve celle onu 7 kat semanın üzerine kaldırmış. Miraca çıkartmış ve miracda Allah azze ve celle ona 5 ümmetine 5 vakit namaz kılmayı emretmiştir. Bakın namazın başka emellerden üstünlüğü de bir üstünlüğünden beri de budur ki namaz diğer emeller kimi zekat, oruç kimi yer üzerinde değil 7 kat semanın üzerinde farz olmuştur. Ve Allah Azze ve Celle de Peygamber sallallahu aleyhi ve sellem'e buyurur ki eğer senin ümmetin 5 vakit namazını kılarsa onlara 50 vakit namazın sevabı verirler. Subhanallah görün ne kadar faziletli bir emeldir. Ve namaz da insanların dediğimiz kimi kıyamet günü en birinci soruşulan emeldir. Peygamber sallallahu aleyhi ve sellem namazı gözünün nuru adlandırdı. Cu'ilet kurreti aynı kıssale. Benim gözümün nuru deyip namazda idildi. Peygamber sallallahu aleyhi ve sellem namazı gözünün nuru adlandırdı. Ve Allah Resulü sallallahu aleyhi ve sellem namazda rahatlıkla vardı. Diyerdi ey Bilal erihne kıssale. Ey Bilal azam ver bizi namazla rahatlandır. Allah Resulü sallallahu aleyhi ve sellem namazda rahatlık da vardır. Ve onda da bizim için güzel bir örnek vardır. Ve namaz kılmamak da, namazı terk etmek de çok tehlikeli bir şeydir. Allah Azze ve Celle Kur'an-ı Kerim'de buyurur ki فَخَالَفَ مِنْ بَعْدِي مُخَالِفُونَ اَبَاءُ الصَّلَاةَ وَاتَّبَعُ الشَّهَوَاتِ Onlardan sonra bir deste geldi ki onlar namazı zayi ettiler ve şehvetlere uydular. فَسَوْغَ يُقَوْنَ غَيَّ Onlar cehenneme atılacaklar. Başka bir ayette Allah Azze ve Celle buyurur Müddessir suresinde cennet ehli cennete yerleşenden sonra cehennem ehli cehenneme yerleşenden sonra cennet ehli diyecekler cennet cehennem ehline hitap ederek buyuracaklar ki مَا سَلَّحَكُمْ فِي سَقَرْ Cehennem ehlini görüp uzaktan diyecekler ki sizi cehenneme salan ne oldu? İlk cevapları ne olacak? قَالُ لَمْ لَكُمْ لَلْمُسَلِّينَ Biz namaz kılanlardan değiliz. Subhanallah. İlk emel olarak bunu zikredir ki biz namaz kılanlardan değildir. Demeli namaz kılmamak insanın cehenneme düşmesine sebeptir. Ve aynı zamanda bu dünyada da insanın küfre düşmesine sebeptir. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki El-ahdellezi beynena ve beynahum as-salah femen terekeha fakat kefar Bizimle kafirler arasındaki fark namazdır. Kim namazı terk ederse artık küfür etmiştir. Bu da çok tehlikeli bir şeydir. Yani bu cür şiddetli söz ibadetlerin hiçbir hakkında gelmiyor namazdan başka. Demeli insan namazına dikkat etmeli. Hatta namazı geciktirmeli, namazı gerçekten bile bile kazaya koymak da tehlikelidir. Allah Azze ve Celle o insanları şiddetle Kur'an'da kılmayır. فَوَيْلُ لِلْمُصَلِّينَ الَّذ۪ينَ عَنْ صَلَاتِهِمْ سَاهُونَ Vay o namaz kılanların hakkına ki namazlarına sehvenkarlık ederler. İbn Abbas radıyallahu anh'a bu ayetin tefsirinde buyurur ki namazlarında sehvenkarlık etmek, yani namazı bile bile gözlüğe koymaktır. Namazı vaktinden geciktirmektir. Ve en efzel emel de, en üstün emel de namazı vaktinden kılmaktır. Abdullah ibn Mesud radıyallahu anh diyor ki, ben Peygamber sallallahu aleyhi ve sellem yanına geldim dedim ki, ey Allah'ın Resulü, Allah'a en sevimli emel hansıdır? Peygamber sallallahu aleyhi ve sellem buyurdu ki, as-salatu ala vaktiha, vaktinde kılınan namaz. Dedim sonra hansıdır? Dedi ki,
valideynlə yaxşı davranmaq. Dedim, sonra hansıdır? Dedi ki, Allah yolunda cihad etmək. Deməli, əməllərin ən üstün olaraq, Peyğəmbər s.ə.v. ən Allaha ən sevimli əməl olaraq vaxtında qılınan namazı buyurdu. Və namazı da Allah Azərbaycə ilə Quranda buyurmur ki, namazı qılır, mücərrəd, əda edir, xeyr, iqam edir, əqimus sərə, namazı qılır. Bizim dilimizdə hamısı qılmək kimi tərcüm olur, amma daha doğru məna iqamətus sərə, namazı iqamə etmək, namazı rükünləri ilə, vacibləri ilə, sünnətləri ilə yerinə yetirməyə deyilir, namazı xuşu ilə yerinə yetirməyə deyilir, namazı qıldıqda qəliflərində xuşu olar. Və Allah Azərbaycə ilə də elə namaz qılanları olan haqda bizə xəbər verir ki, kim namazı o şəkildə qılarsa, onlar qurtuluşa çatmış, xeyrə çatmış insanlardır. Qad əfləhəl müminun, əlləzinəhum fi salatihim xaşiun. Artıq müminlər nicat tapdılar, qurtuluş tapdılar. Kimlərdir o müminlər? İlk vəsf olaraq buyurur ki, o insanlar ki, namazlarında xuşulu olarlar, namazlarını xuşu ilə yerinə yetirərlər. Demək ki, namaz qılarlar. Deməli, insan, yəni xuşu namazı xuşu ilə qılmaq nədir? Namaza başlayandan qurtarana qədər sən özünü Rəbbinin qarşısında hiss edirsən. Özünün namazda olduğunu hiss edirsən. Fikrin dağılmır, fikrin orada, burada, bazarda, düşəndə olmur. Fikrin namazda olur. Sən ibadətdəsən, səni yaradan Rəbbinin qarşısındasan. Baxın, İmam Zeynəl Abidin, rəhməlullah, hətmə nəinki namazda, dəstəmaz alanda rəngi ağarardı. Deyəndə ki, sənə nə oldu? Deyərdi ki, mən indi birazdan, məni yaradan Rəbbimin qarşısında deyacaq. Hələ namazı deyəməmişdən artıq onun qəlbinə qorxu düşərdi. Görün, onlar nətən namazı qılardı. Və da bizi kimi bilmirik ki, namaz nə vaxt başladı, nə vaxt tutardı. Həqiqi namazı qılanlar da onlar idi. Namazı haqqı ilə verənlər də onlar idi. Və insan da namazı çalışıb, haqqı ilə verməlidir. Eyni zamanda namazı mühüm məsələlərdən biri də, xüsusən də sübh namazıdır. İnsanların səhlənkarlığı elədiyi sübh və işə namazlarıdır. Birinci və axırıncı namazdır. Peyğəmbər s.ə.v. hədisdə buyurur ki, kim bu iki namazı cəmaatda qılarsa, bütün gecə namaz qılmış kimidir. Həmçinin sübh namazı ilə orta namazı, yəni ikindi namazını, əsr namazını da Peyğəmbər s.ə.v. buyurur ki, kim bu iki namazı qoruyarsa, cənnətə daxil olar. Və eyni zamanda, xüsusən də orta namaz, İkindi namazını dəstən səhlənkarı edib tərk edilmək olmaz. Peyğəmbər s.ə.v. bir hədisdə buyurur ki, kim əsr namazını, ikindi namazını buraxarsa, qılmazsa, onun bütün əməlləri batıl olar. Deməli, bu nəyə göstərir? Bir namazı buraxmaq əgər bu qədər şiddətlidirsə, görür, namaz qılmamaq əgər şiddətlidir. Bu hədisdə gəlir ki, bir insan bir namazı qəsdən qazıya qoyarsa, dəstən, birə-birə vaxtını keçirərsə, onun üçün 70 il cəhənnəm əzabı var. Bir namazı təkcə. Gör, indi namaz qılmayanların halı necədir. Ona görə insan namaza dönməlidir. Xüsusən bu mübarək ayda fürsət aydır. Şeytanların zincirlərinə aydır. İnsan bu ayda namaza başlamalı, tövbə edərək namaza başlamalıdır. Və Allah Azəbə Cələlə də sabitlik istəməlidir ki, Allah Azəbə Cələ onu ibadətdə sabit eləsin. أقول هذا وأستغفر الله لي ولكم ولسائر المسلمين من كل ذنب فاستغفروه إنه هو الغفور الرحيم. الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وأصحابه أجمعين وارض اللهم عن الخلفاء الراشدين أبو بكر وعثمان وعلي وعن سائر أصحابه أجمعين ومن تبعهم بإحسان إلى يوم الدين. محترم سلمان بلينشي بو آي dediğimiz kimi fırsat ayı olduğu kimi aynı zamanda təkcə ibadət üçün xüsusləşən ay deyildir. Sən Rəbbinə hər zaman ibadət etməlisən. Allah Azərbaycə ilə Quranda buyurur ki, فَعْبُدْ رَبَّكَ حَتَّ يَعْتِيَكَ الْيَقِينَ Rəbbindən sənə yəqinlik, yəni ölüm gələnə qədər ibadət et. Yəni ölüm anı gələnə qədər ibadətdə ol. Təkcə Ramazan müsəlmanı olma. Bəzi insanlar var, məscidi yalnız Ramazanda tanıyır. Bəzi insanlar var, məscidi yalnız cümədə tanıyır. Xeyr, onlardan olma. Cümə müsəlmanı. Və yaxud Ramazan müsəlmanı olma, həmişə müsəlman ol. Allah Azərbə Cəlləyə həmişə tanı. Bil ki, sənin ruzini Ramazanda verən Rəbbin, ayrı başqa aylarda da sənə ruzini verir. Sənin dualarını Ramazanda qəbul edən Rəbbin, başqa aylarda sənə dualarını qəbul edir. Bəs bunu bildiyin halda, niyə tək Rəbbinə yalnız Ramazanda ibadət edirsən? Niyə Rəbbinə yalnız Ramazanda tanıyırsan?
Əhl-i sünnə alimlərindən biri deyir ki, vay o qurbunun halına ki, Allahı yalnız Ramazanda tanıyırlar. Vay o insanların halına. Allah Azərə Cəllədən insan hər zaman tanımalıdır. Ona hər zaman ibadət etməlidir. Bəli, insanlar var ki, Ramazanda namaza başlayır. Bu gözəldir. Amma bunun davamı olmalıdır. Davamlı şəkildə namazı buraxmamalıdır. Namaza səhlənkarlıq etməlidir. Və bil ki, bununla da sənin, elhamdülillah, Allah Azərə Cəllənin ən birinci vacib etdiyi əmələ başlamış olursa, namaza səhlənkarlıq etmə. Ramazan bitdi, namaz bitdi olmasın. Hər zaman Allah Azərə Cəllənin əmrini yerinə yetirməyə çalış. Bacardığın qədər namazları məhcətdə qılmağa çalış, cəmaatda qılmağa çalış. Cəmaatla ol, çünki Allahın əli cəmaatın üzərindədir. Xeyir və ərkət cəmaatdadır. Cəmaatı da tərk etmə. Bacardığın qədər bunu yerinə yetir. Gücün yetməzsə, ən azı evində qıl, amma bunu da vaxtı-vaxtında qıl. Namazları səhlənkarlıq eləmə. Və bil ki, heç bir iş namaza üzür deyil. Heç bir iş namaza üzür deyil. Kimsə gətirənməz ki, mənim işim yol vermir. Subhanallah, Allah Azərə Cəllə əmr edir ki, namazı müharibə vəziyyətdə qılmağı Quran-ı Kərimdə Peyğəmbər s.ə.və əmr edir ki, necə qılmağı öyrədir. Müharibə vəziyyətində bir rükət qılırsan, hər bir namazı. Dörd rükətliyi də belə bir rükət qılırsan, amma qılırsan, qəzaya buraxmırsan. Gör, ən dəhşətli vəziyyətdir, müharibə vəziyyətdir. Əlində silah döyüşürsən, elə silah ata-ata da Allah əkbər, səmiyəllah, limən həmidə, Rabbana və ləxə həm başını acı əyməklə o şəkildə qılırsa. Hətta qibləyə çönmək belə, qibləyə yönəlmək belə sahabı acib olmur, eləyək çətinliyə anındadırsa. Amma qılırsan, namazı buraxmırsan. Bax, Allah Azərə Cəllə bizə əmr etdiyi bu namaz, alimlər buyurur ki, əgər bir insan bir dirəyə bağlanıbsa, əlini qolunu bağlayıblarsa, o insan o vəziyyətdə namazını, namazın vaxtı gəldikdə o vəziyyətdə namazını qılır. Yəni, dəstəmaz almağa imkanı yoxdur, eləcə qılır. Qibləyə yönəlməyə imkanı yoxdur, əyilməyə qalxmağa, bağlıdır dirəyə. Əli qolunu bağlayıblar, elə o vəziyyətdə namazı qılır. Namazı buraxmaq olmaz, heç bir halda. Və təbii ki, dinimiz sənin üçün asanlaşdırıb, sənə vacib etmir ki, o halda dəstəmaz almalısın. Almağa imkanı, qüdrəti yoxdur, bağlısan, o vəziyyətdə qılırsan. Səndən o namaz qəbuldur. Xəstə insandır, yataqda yatır, qalxa bilmir. Şərifimiz buyurur ki, yataqda qılsın. Başını qaldırıb əyməklə ruhu və səcdəsini eləsin. Əyilib qalxa bilmirsə. İnsan var, ayaq üstə qılıb səcdə gedə bilmir. Şərifimiz buyurur ki, oturduğu yerə qılsın. Başını az əyməklə ruhuya, bir az çox əyməklə səcdəyə gitsin. Yəni, heç bir halda üzür yoxdur namaza tərk eləməyə. Heç kəsə, heç bir halda üzür yoxdur. Üzür kimə var? Ya kafirə, yəni o da kafirlərə üzür deyil. Yəni, insan nə vaxt namazı buraxır? Kafir olanda, ya dəli olanda, ya da uşaq olanda. Əgər sən bunlardan heç birindən deyilsənsə, özünü kafir saymırsan, müsəlman sayırsansa, özünü dəli saymırsan, ağırlı sayırsansa və özünü uşaq saymırsansa, namazı qılmalısan və sənə namazda heç bir halda üzür yoxdur. Heç zaman, heç bir dənə üzür axtarma ki, bəlkə namazları sonra qılaram, bir işə düzəlim sonra qılaram. Sonra onu gözləmə. Haradan bilirsən sabaha sağ çıxdığına? Bir gün Ömər radiyallahu məscidə girir, namaza gələndə görür ki, balaca 8 yaşında bir uşaq qaça-qaça məscidə girir, məscidə gəlir. Uşağa deyir ki, hara tələsirsən? Uşaq deyir ki, namaza tələsirəm. Ömər radiyallahu deyir ki, nəyə tələsirsən? Sən hələ uşaqsan, sana namaz vacib deyil. Deyir, subhanallah, ey xəlifə, ey əmrəl müminin, az öncə məndən balacası dəfn olundu. Yəni, ölüm baxmıyor ki, mən uşağım və böyüyəm və mən büyük günü qıla bilərəmsə, mən namaza tələsməliyəm. Baxın, subhanallah, Ömər radiyallahu anhə gözəl bir cavab verən bu uşaq Ömər radiyallahu anhə təsirləndirir. Deməli, heç nəyə baxmır namaz. Gözləmə ki, vəzifəyə düzəlir, namaz qılacaq, pensiyə çıxır, namaz qılacaq. Mənim işlərim düzəlsin, oğlum əskərlikdən gəlsin, namaz qılacaq. Xeyr, o şeyləri gözləmə. Allah Azərə Cəllə səni yaradanda, sənin yaratmağın nəyəsə bağlamadı ki, filan şey olsun, sən ondan sonra yaradacaq. Allah Azərə Cəllə səni şərtsiz yaratdı. Heç bir şərt qoymadan, səndən də tələb olunan Rəbbin qarşısında heç bir şərt qoymamağındır. Allah Azərə Cəllə əmr edirsə, onun əmrini yerinə yetirməyindir. Allah Azərə Cəllə istəyirəm ki, bizi namaz üzərində sabit etsin. Bizi namaz üzərində davamlı olan qullarından eləsin. Allah Azərə Cəllə bizim namazlarımızı qəbul etsin.
Namaz kılmayan insanlara hidayet versin. Allah Azze ve Celle kendimizi, ahalimizi namaz kılanlardan, ibadet eden insanlardan eylesin. Allah Azze ve Celle bizim mübarek ayda bağışlanan kullarından eylesin. Allah Azze ve Celle bizim namazlarımızı, oruçlarımızı, teravihlerimizi kabul eylesin. Allah Azze ve Celle bütün Müslümanlara kömek olsun. Allah Azze ve Celle bugünkü günü kanı günahsız yere akıtılan terestinde Müslümanlara yardım eylesin. Onları zalim Yahudilerin elinden hilas eylesin. Allah Azze ve Celle Suriye'de kanı akan Müslümanlara yardım eylesin. Allah Azze ve Celle bütün yeryüzünde günahsız öldürülen Müslümanlara yardım eylesin. Allah Azze ve Celle hastalara şefa versin. Şefaat etmiş Müslümanlara rahmet eylesin. Allah Azze ve Celle bizleri hak üzerinde sabit etsin. İbadallah, inna Allah yamur bil adli ve ihsani ve itaizil gurba ve yenha ane fahşai vel munker vel ba'i ya'idukum la'alakum tezekkarun fazkurullaha yedkurukum ve şkuruhu ala ni'amihi yazidkum ve lezikullahu akbar ve Allah ya'lamu ma tasna'un.